Salam hörmətli tamaşaçılar, üzbəüz verilişini izləyirsiniz. Bugün baş verən bir hadisədən hər kəsin xəbəri var. Tırlar bu günləri Heydər Əliyev prospektində yolu kəsmişdilər. Bu məsələ ilə bağlı açıqlama da oldu, ətraflı bəzi məsələlərə münasibətlə bildirildi və biz daha təfərrüatını öyrənmək üçün Dövlət Avtomobil Xidmətinin rəisi Anar Rzayevlə bu məsələni üzbəüz müzakirə edəcəyik. Anar məhəl, vaxtınız xeyirli olsun. Vaxt xeyirli olsun, xoş gördük. Hadisənin baş vermə səbəbini necə izah edə bilərsiniz? Niyə bu baş verdi ümumiyyətlə? Daşıma icazələrinin bölgüsü məsələsi həmişə aktual olub. Bu uzun müddət həyata keçirilməsinə baxmayaraq buna bir şəffaf və bir ədalətli bir mexanizm ortaya qoyulmamışdır. Onun üçün da bu məsələni həll eləmək üçün Nazirlik tərəfindən, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi tərəfindən, eləcə də Dövlət Avtomobil Nəqliyyat Xidmətinin tərəfindən iyun ayında bir düşündü ki, bu necə, mexanizm necə qurulsun ki, bu icazələrin bölgüsü həyata keçirilsin. İcazələrin bölgüsü həyata keçirilsin, birinci addım, bu icazələrin sayının, bəzilərinin sayının az olduğuna görə, defisit olduğuna görə birinci addım olaraq ki, bu icazənin bölgünün aparma qaydası ictimailəşdirilsin. Yəni, hər kəs görsün bu necə bölünür. Hansı əsasla bölürsünüz onu? Bax, necə bölürsünüz? Kriteriya nədir? Deyəcəm, bölürlər. Bölürlər, belə deyək. Bunların deməli, bu icazələrin biz üç kateqoriyaya kimi görürük. Bir, ümumiyyətlə sayı çox olan icazələrdirlər. Yəni, bunlar 10 minlərlə icazələr mübadiləsi həyata keçirir. Üç usulla bölgü gedir. Bəli. Bəs bugünkü problemin yaşanma səbəbi, bax, bugün etiraz eləyənlərin hansı kateqoriyada narazılıq yaranmışdı ki, bax, bugün onlar o yolu belə bağladılar? Bugün etiraz edənlər haqqında. Bugün etiraz edən bir şirkətdir. Yəni, edənlər dedikdə, yəni bir şirkətdən biz danışırıq əslində. Sürücü sayına görə nəzərə tuturam. Yəni, şirkət olaraq bir şirkətdir orada əslində. Və bir nəfərdən burada söhbət gedir. Sürücü də, deyək ki, maşını sürüb oraya gətirib qoyub. Amma maşın şirkət olaraq, tək olaraq bir şirkətdir. Həmən pay bölgüsü ilə, dediyimiz pay bölgüsü ilə ki, elə hesablanmayacaqsınız, mənə daha çox xüsusi bir diqqət, xüsusi bir pay verilməsini, yəni digər daşıyıcılardan kəsərək, azaldaraq ona ötürülməsini və ötürülməsini tələb edən bir daşıyıcıdır. Hansı kateqoriyaya razılaşmamışdır? Payla bölünən kateqoriyaya, bu dəqiqə. İkinci kateqoriyaya? İkinci kateqoriyadan danışıq, payla bölünən kateqoriyaya. İkinci kateqoriyaya, bu birinci defisit dediyiniz. Defisit dediyiniz, amma orada da, yəni orada da biz bunu həyata keçirməyimiz üçün digər daşıyıcılardan bunu azaltmalıyıq. Yəni, sadəcə olaraq da say bu qədərdir. Biz kiməsə daha çox vermək üçün, kiməsə daha az verməliyik. Bəs nəyə əsaslanıb tələb eləyir? Bu, hər halda bir əsası var idi mi? Mən onun bir fikri, bu məsələdə bir məsələdə toxunmaq istəyirəm. Bir də çox nadir olan əslində daşıma icazələrimiz var bizim. Bu, BNF icazələrdirlər. BNF icazələrinin də sayı xüsusən də Rusiyaya daşıma etməyə icazə verən icazələrdir. Bu, çox tərəfli və çox dəfəli icazələrdirlər. Bundan qabaq dediyim icazələr bir dəfə bir reis etməyə imkan verən icazədir. Amma BNF icazəsi isə il ərzində çox reis etməyə imkan verən icazələrdirlər. Bunların adı BNF icazələrdir. Onların sayı ölkədə 164 dənədir. Bu 164 dənə icazənin deyək ki, 4000 avtomobil istəyir. Bunun da bir o BNF icazələrinin, bu Beynəlxalq Nəqliyyat Forumunun icazələridirlər və onun da xüsusi paylanma qaydaları var. O qaydaları artıq biz təyin etmirik. Bunu Avropa Nəqliyyat Nazirləri Komissiyası tərəfindən faktikən təsis olunub, sonra adı dəyişib olub BNF, Beynəlxalq Nəqliyyat Forumu və onlar paylanma qaydasını özləri təyin ediblər ki, bunu deyək ki, bankda depoziti olan, yəni ciddi şirkətlərə, onun yəni işçilər nüfuzu olsun. Daha sonra ümumiyyətlə özünün avtomobilləri olan, yüksək avro kateqoriyaya aid olan, ekoloji kateqoriyaya avtomobillərə xüsusi... Şərtləri var, xüsusi şərtlərdən sonra. Mən sadəcə bilmək istəyirəm ki, bax bu... Bunlardan mən... Nəyə gətirmək istəyirəm fikrimi? Yəni sizin izahınızdan razıyam. Amma bu şəxs birinci gün deyil bu işlə məşğuldur. Mən elə ora gətirirəm. Axı, əvvəl eləyib. Mən məsələni ora gətirirəm. Narazılıqlar həmən o dediyimiz BNF icazələrinin
bu şirkət tərəfindən ona o qaydada hesablanmış həmin şərtlərlə, yəni bütün daşıyıcıların razılaşdığı qayda ilə, yəni hər kəs elan olundu ki, bu qədər bu adam payı, bu şirkətin payıdır, hər kəs şirkətin dərc olundu. Eyni ilə də bu şirkətə. Çünki iştirak etdiyi şirkət, şirkətin sənədləri ona imkan verirdi və bu qədər ayrı dərc edildi ki, icazəni götürə bilərsiniz. Onun qarşısında 10 dəfə ondan çox pay, 10 dəfə ondan çox pay tələb edərək... Neçə də, nə qədər vermişdiniz icazəni? Say nə qədər idi? O BNF icazəsinin, BNF icazəsi dedim ki, 164-dən bu şirkətə payına düşən bir dənə idi. Amma tələb 10 və yaxud 12 dənə idi. Yəni bizim onun və orada neçə şirkət iştirak edirdi o anda? 4000 maşından. 4000 maşından. 4000 maşından mən danışıram burada. Yəni hər orta hesabla 24 maşından bir dənəsi düşür. Yəni burada da bu şirkətdə də məncə 22-24 maşın var. Belə 25 maşın var. Yəni şirkət var ki 200 maşınla işləyir. Aydındır. Yəni 200 maşınla işləyən maşını onun dənə düşmür. Əvvəl bəs bu şəxsin o istiqamət üzrə fəaliyyətində istifadə etdiyi say nə qədər idi ki, bu gün bununla razılaşmadı? Bizdə o statistik məlumatlara görə biz baxdıq. Onun elə pay, ona paya uyğun olaraq həmin bölgə verildi. Elan da olundu. Amma yəni dediyim kimi bu şirkət razılaşmayaraq özünə əlavə paylar istədi. Bunu da ki digər daşıyıcıların hesabına baş verə bilər yalnız. Yəni bu dediyim kimi mən başda ona görə dedim ki bu icazələri biz çap etmirik. Bu icazələr bizə verilir və onun kimdənsə azaldıbsa kiməsə artıra bilirik. Yerdə də qalan digər 150 şirkət əlbəttə ki bundan ya onu bildim, bilmək istədim nədir? Əvvəl necə idi bu şirkətin vəziyyəti ki əvvəllər məsələn belə etirazları olurdu mu və necə olurdu? Əvvəllər ümumiyyətlə burada bir tarixçə var. Çox sağ olun sualınıza görə. Məsələn, ümumiyyətlə bu şirkətin bu şirkət haqqında bir neçə belə də digərdə hərəkət bu şirkətin digərdə belə hərəkətləri, bu tip hərəkətlər olub. Məsələn, mən sizə deyim ki, məhkəmə tərəfindən Dövlət Avtomobil Nəqliyyat Xidmətinə məktub daxil olub ki, hansısa orada saxtalaşma hərəkətlər sənədlərin saxtalaşmasını həyata keçirib və buna görə də ona verilmiş icazələrin sıfırlanması xahiş edilir. Məsələn, bir məşhur. Nə tədbir görmüşdünüz o məhkəmə daxilində? Bu biraz ondan məndən daha öncə vaxt olub. Əlbəttə ki, Əhməd, yəni tədbirlər. Siz onda burada vəzifədə deyilsiniz, ümumiyyətlə vəzifədə. Mən ümumiyyətlə, xeyr. Daha sonra məsələn bir digər daşıyıcıdan hələ öz assosiasiyalarına müraciət olunub ki, onun ştampını saxtalaşdırılıb başqa ölkəyə yük daşınılıb onun adından, hansı öz maşınından və Rusiyada bu aşkarlanıb və həmin şirkətə qarşı orada yəni saxta kimi çıxdı. Çox saylı şikayətlər olub əlinizdə belə başa düşdüyümə görə. Belə şikayətlər bu formada olub. Amma siz müavin olmusunuz da burada ötən il səhv etmirəmsə düzdür? Bəli, avqust ayında. Daha sonra da rəis vəzifəsinə həvalə olunmuşdu və daha sonra rəhbərlik edirsiniz. Bax bu problemli şəxslər, problemli daşımacılar hər halda siz rəhbər olaraq artıq onları məlumat verilirdisə, məruz olunurdu ki, bax bizim bu cür problemli insanlarımız var, dediyiniz kimi də narahatlıqlar var. Siz bunları bilirdinizmi daha sonraki? Bax bu şirkətin belə problemləri oldu. Biz məruzə olunmuşdu mu sizə? Əlbəttə ki, məlumatımız vardı ki, bu şirkətin problem belə bir problemləri var. Ondan amma indi bizim əsas işimiz oldu ki, bu daşıyıcıların hüquqlarını təmin etməkdir. Ona görə də məsələn mən şəxsən özüm noyabr ayında ola bilər. Səhv eləmirəm. Özüm daşıyıcı ilə görüşmüşəm də bu şəxslə. Bəli, şəxsən özünlə də görüşmüşəm. Onunla müzakirə də etmişik. Söhbət Rəmiş Cəfərovdan gedir. Bəli, Rəmiş Cəfərovdan müzakirə də etmişik ki, bölgələr necə aparılacaq, nə etmək istəyirik, şəffaflaşdırma yolunda hansı addımları atırıq. BNF icazələri haqqında hər zaman ona bildirmişdim ki, biz hələ burada çox ciddi şəkildə düşünürük ki, mexanizm necə tətbiq olunsun ki, bu ədalətli olsun və çalışacağıq tez eləyək. Həmin anda adamın tərəfindən yenə də BNF icazələrinin, bu BNF-lərin də yəni defisit, geri defisitləri var, amma o BNF icazələri haqqında bir tələbi olmuşdu keçən ilin, 21-ci ilin haqqında və dedi ki, mən ödənişim eləmişəm, bu BNF icazələri mənə aiddir, mənə düşür, mənə verin onları. Biz də yoxlalıq gördük həqiqətən də bu, yəni bu BNF icazələri buna ayrılıb, ayrılabilir, buradadır. Və göstəriş verildi, həmin icazələr bu şirkətə verildi də noyabr ayında. Bu onları götürdü də və hətta deyir ki, biz çox tələsdəyik, xahiş edirik bunu sürətlə edin və ödəniş sənədlərini də verdi. Biz hətta şənbə günü mən xahiş edirəm, çıxdılar əməkdaşlar, sənədləri aldılar və bunu sənədləri şirkətə verdilər. Amma birinci, ikinci gün mənə məruz olundu ki, həmin sənədlərə qarşı Dövlət Avtomobil Nəqliyyat Xidmətinə ödənişlər daxil olmayıb. Yəni,
faktik olarak bank bize bildirdi ki bu sənədlər banka əməliyyatı görmüyüblər. Yəni bu sənəd burada siz bir sözə ehtimat göstərib addım atmışsınız. Bəli, biz daşıyıcı, bəli, yox, sənədlər göstərildi. Sənədlər təqdim oldu. Sadəcə sənədlərin belə də reallığı əks etdirməsi, etməməsi növbəti həftə üzə çıxdı. Biz Telegram sizə göstərdiyi bank sənədləri idi. Bəli, bəli. Çünki banka pul daxil olmamışdı. Xeyr. Yəni bu benefit sənədlərini götürdü, icazələrini də götürdü. Bu, bu cinayət xarakterli məsələdir. Biz ona tədbir gördünüz. Biz ona bu noyabr ayı idi. Biz ona telegramlarda yazdıq ki, dövlətin rüsumunu ödəmək lazımdır. Yox, yoxsa söhbət saxtalaşdırmadan gedirsə, sizi də aldadıb, dövlət orqanı rəhbərini aldadıb, dövləti aldadır, sizdən istifadə edir və artıq pul qazanır və sən dediyinizə belə istinad edirəm. Siz bunu cinayət məsuliyyətinə cəlb edilməsi üçün rəsmi olaraq bir məsələ qaldırmışsınız? Biz onu o anda etmədik, nəyə görə? Çünki biz bir ki, burada anlaşılmazlıq ola bilər, banka sənəd verirlər, ödənmiş, ödənişdə problemlər çıxa bilər. Telegramla sürətlə Telegrama müraciət etdik ki, bəs ödəniş daxil olmayıb. Xəzinədarlıqdan deyirik ki, ödəniş daxil olmayıb. Xahiş edirik, yoxlayın. İndi aydın məsələ ki, orada qarşı reaksiya da həmin dəqiqə verilmir, bir-iki gün çəkir. Daha sonra ikinci telegramda vur, xahiş edir, yoxlanır. Çünki belə məsələlər ola bilir. Nəticə etibarilən oldu? Nəticə etibarilən bir şey baş vermədi və məlum oldu ki, ödəməyib pulu. Məlum oldu ki, ödəməyib pulu və qarşısında... Amma siz icazə sənədin verilmişsə, daşımanı aparıb. Daşımanı edir. Pul qazanır. Bəli, pul da qazanır, aha, pul da çeyilir. Və dekabr ayında artıq biz yəni dövlətin pulunu tələb etməyə başlayanda və artıq növbəti ilin bölgüsü başlamalıdır, o anda... O anda faktiki olaraq daşıyıcı tərəfdən bir daha dövlət tərəfindən nəqliyyat xidmətinin fəaliyyətini pozmasına cəhdlər göstərildi. Hesab edə bilmirsiniz ki, siz rəhbər kimi o anda onu bağışlamamalıydınız və bir tədbir görməliydiniz? Biz onu, əslində biz onu bağışlamadıq o anda. Biz sadəcə gözlədik ki, məsələni həll oluna bilər. Çünki bankla köçürmələrdə ola bilər ki, problem yaranır. Bank axı sizə dediniz, məlumat verib ki, pul köçmür. Sənəd saxtalaşdırılır və saldadıblar. Bəli, ona görə də özünə də müraciət etdik ki, məsələni həll eləyə bilsin. Amma qarşısında adam ondan daha da böyük bir problem yaratdı. Daha da böyük problem ondan ibarətdir ki, bunun qarşısında adam avtomobili gətirib qoydu, dövlət avtomobili nəqliyyatı xidmətinin qarşısında və bizim faktiki iş ahəngini başladı pozmağa burada. Yəni o məsələ qaldı, məsul olduq ikinci məsələyə məşğul olmaq. Amma birinci məsələ bundan da ağır idi, dövlət sənədini saxlaşdırmaq. Onunla, bunlar məsələlərlə bağlı hüquq mühafizə orqanları müdaxilə elədilər, birinci maşında çəkdilər, özündə cəlb elədilər, məhkəmə qərarı da verildi və adam faktiki olaraq buna görə cəlb olundu və 15 tutuq aldı. Avtomobilindən yolu kəsdiyinə görə. Orada biz o məsələlərə qarışmadıq. Biz bütün müraciət etdik. Amma bir dənə maraqlandıran məsələ odur ki, saxtalaşdırıb pulu köçürmədiyi məqama görə cəzasını alıb siz tədbir görməyə tələb eləmisiniz. Bu dəqiqə kimi o haqda hələ cəzasını almayıb. Amma siz tələb eləmişsiniz, müraciət eləmişsiniz prokurorluğa? Biz, xeyr, biz prokurorluğa müraciət eləməmişik. Amma dövlət sənədi saxtalaşdırılıb. Niyə köçürməni səbir edirsiniz? Köçürməni saxtalaşdırmışdı və biz düşündük ki, ödəniş ediləndən sonra məsələ yəni həllini tapa bilər də, indi daşıyıcını biz çətin vəziyyətə qoymayaq. Həqiqətən də özü deyil, polis orqanları özünə qarşı həmin maşına görə gördüyü tədbirdən sonra yanvarın ortasında özü deyil, digər bir adamlar gəldilər, hesabı biz də bizdən götürdülər, getdilər dövlətin rüsumunu ödədilər. Yəni ödəniş həyata keçdi. Biz də düşündük ki, yaxşı, yəni səbirdə eləmək yaxşıdır, daşıyıcında səsini vəziyyətə qoymayaq. Amma ondan sonra bir məsələ də əmələ gəldi ki, artıq yanvar ayının 22-ci ilin yanvar ayının sonları idi. Sonları yaxınlaşırdı. Sonra da biz fevrala daxil olub, digər bölgələr, digər daşıyıcılar da var. Yəni bu 20 neçə dənə, 15 neçə dənə maşın biz o boyda daşımaları durdura bilməzdik. Yəni biz o vaxt fikrimizi ona yönəldə bilmirik. Bir arada bir başqa daşıyıcı da gəldi ki, başqa sənədləri də saxtalaşdırılıb, Rəmiş Cəfərov tərəfindən ona verilib, maşınları Rusiya tərəfindən cərimə olunub. Biz də bildirdik ki, yaxşı, biz bu sənədləri düzəldin, verin, biz sizə kömək edək, həm maşınlarınızı oradan çıxarın, həm də ki, mühafizə orqanlarına müraciət edək. Hələ sonra daşıyıcı geri qayıtmadı onunla bağlı. Fevral ayında daha sonra isə biz artıq xəbərdar olduq ki, yəni yeni yükləmələr baş verib. Amma burada bir sual ortaya çıxdı ki, ümumiyyətlə, bu icazə vərəqəsidir. Yəni, dövlətin verdiyi bir icazədir. Sahibkarlıq fəaliyyətində də əgər icazə tələb olunan fəaliyyətdirsə, icazəni alıb sonra bu fəaliyyəti etmək lazımdır. 2022-ci ildə bizdən bölgə olmasına baxmayaraq dekabrda, daşıyıcı tərəfindən heç bir icazə bizdən alınmayıb.
Və necə bu daşma, yük daşma baş verdi? Harada yüklənmə olmuşdu? Rusiyada baş vermişdi? Türkiyədə. Türkiyədə. Yəni bizim danışdığımız indi iddia olunan yüklərdən biz danışırıq və biz də əlaqə saxlara soruşduq ki, biz bunun sənədlərini verin, axı sizdə icazə olmayıb falan olmayıb. Nəticədə biz bu hadisəyə rastlaşdıq. Mən sizə yəni bu təfərrüatı deyirəm. Yəni həqiqətən də bu yüklərdə icazə almadan yüklənilib gəlib. Biz hələ düzü sənədlərdə görməmişik ki, hardan yüklənilib və hansı icazə ilə yüklənilib. Çünki bu icazə, dediyimiz icazə indi burdan sonra Rusiyaya daxil olmaq üçündür. Bəs bunun Türkiyə, Gürcüstan icazələri məsələn. Əslində bu məhkəmə predikatına gətirib çıxarır da, düzdürmü? Siz bəli. Tərəfinizdən rəsmi olaraq da bu, rəsmi bu bizim bu dövlət bəli, yəni bu bizim tərəfimizdən, yəni digərlərin tərəfindən bəli biz bu. Yəni o qarşı tərəfdə indi düz məndə olan məlumata görə dedilər ki, yenə deyəsən həbs ediblər, bilmirəm nə qədər dəqiqdir. Bizdə məlumat yoxdur. Biz ümumiyyətlə birinci dəfə də dekabr ayında, yəni mənim rastlaşdığım məsələn birinci dəfə dekabr ayında da bu fəaliyyəti, yəni bu addım atanda, bu daşı tərəfindən biz yəni hüquq mühafizə orqanlarına tamamilə buraxdıq. Onlar da işlərini vaxtına görə biz sadəcə olaraq maşının ətrafından keçərək idarəyə daxil olduq. Biz iş fəaliyyətini təmin etdik, digər daşıcılar da işlədik və heç bir, yəni də belə o duran burada maşını görməzdən gəldik ki, öz işimizi həyata keçirək. Daha sonra gözlədik, daha sonra da hüquq mühafizə orqanları öz işlərini gördülər, maşını çəkdilər. Biz yenə də eyni qaydada davam etdik. Mən nəyə gətirmək istəyirəm sualımı? Yəni bu gün əgər həmin şəxs sizin iddialarınız var, tələbləriniz var, təbii ki qeyd edirsiniz ki, saxtakarlıq var, bizim məlumatımız olmadan yükləmələr baş verir, daşımalar baş verir. Bu məhkəmə predmetinə gətirib çıxır. Amma haqqınızı bir dövlət olaraq, dövlət orqanı olaraq o haqqı tələb edəcəksinizmi? Biz dövlət bu bilirsiniz necədir? Rəsmi qaydada yəni. Bəli, bu hüquq mühafizə orqanlarının məsələsidir və bizə bu məlumatları biz bu mühafizə orqanlarına verəcəyik. Yəni siz gələ müraciət edəcəksiniz axı, onu demək. Xeyr, burada artıq bu, yəni dövlətin qaydalarına, bu mülki məsələ deyil, qaydalarına qarşı həyata keçmiş addımları dövlət artıq heç məlum, dövlət özü də, hüquq mühafizə orqanları da o haqda tədbir görə bilir və istənilən şəxsdən də, qurumdan da məlumatlar ala bilir. Şübhəsiz, o daxildə biz, biz də məlumatları əlbəttə ki, o baxımdan biz də əlbəttə ki, biz əlbəttə ki, məlumatları aidiyyəti qurumlara təqdim edəcəyik və bundan qabaq da eləmişik. Bunu öyrənmək istəyirdim sizdən, bu baxımdan dəqiqləşdirmək istəyirdim. Aydındır. Amma bir neçə dəqiqə öncə biz mediada bir məlumat var, istədim sizdən dəqiqləşdirim. Yalandır, doğrudur, siz açıqlayın bunu. 96-cı ildən qeyd edirlər ki, avqust ayında, 96-cı, 2013-cü ilə avqust ayında kimi siz Niderlandın offshore şirkəti olan Van der Bal Intel Transport Bakı şirkətinin baş direktoru olmuşsunuz. Doğrudur da, doğru. Yəni məlumat. Afşor sözü doğru deyil orada, amma afşor doğru deyil, qalan doğru. Yəni Azərbaycanda olan bir şirkət afşor ola bilməz də. Bəli, Azərbaycan aydındır. Amma Azərbaycan. Adının bunu qeyd edirlər ki, çünki Niderlandın şirkətidir bu və siz o şirkətdə rəhbər olmusunuz və bu daşımacılıqla məşğul olmusunuz, düzdürmü? Və eyni zamanda hazırda bu şirkəti sizin qardaşınız rəhbərlik edir. İlqar Rzayev. Bu da doğru məlumatdır. Doğru. Və bir məlumat çap eləmişdilər ki, 2022-ci il bu ilin yanvar ayının hətta birindən ən çox daşımacılıq elə məhz o şirkətə verilib sizə. Bu nə qədər doğrudur? Əslində mən minnətdaram bu suala görə. Mən bunu cavablandırmaq çox belə həvəslə istəyirəm cavablandırım. Bəli, mən 96-cı ildən 2013-cü ilə qədər Vanderbilt şirkətinin rəhbəri olmuşam burada. Daha sonra ayrılaraq akademik fəaliyyətlə məşğul olmuşam və bu ilin avqustuna qədər. Və mənim özümdə şirkətlə deyək ki, əlaqələrim bəli, orada həmin anda qalıb işləyən mənim qardaşım orada işləyir, bu doğrudur və oranda rəhbəri odur. Amma akademik fəaliyyətlə məşğul olanda və indi də məşğul olanda, yəni biz mənim şirkətlə əməliyyat, maliyyə və yaxud da bir digər əlaqələrim yoxdur. Sadəcə olaraq bu formada qardaşım oranın rəhbəridir, bu doğrudur. Biz, mən şirkətdən ayrılan vaxtda şirkətin 60-a yaxın avtomobili var idi. Kifayət qədər böyük şirkət hesab olunurdu, bunu hər kəs də bilir. Yəni, ümumiyyətlə indi istifadə olunan DAF avtomobillərini də vaxtıkən biz yəni ölkəyə ilk gətirənlərdən biri olmuşuq. Beynəlxalq daşıma, uzaq daşımaların edənlərdən də biri bu şirkət olub və orada investisiyalarda ölkəyə yatırılıb vaxtıkən. Amma hal-hazırda şirkət 15 maşından ibarətdir. Yəni heç də elə də böyük şirkət deyil artıq. Amma o daşımalıq, daşımacılıq səlahiyyətləri daha bölgü verilib mi? Çünki çap eləmişdilər. Bölgünün haqqında mən məlumat vereyim. Bunun deməli bayaq dediyim kimi benefit icazələrin bilirəm sizin haqqında danışıb. Benefit icazələrin defisit olan və defisit olmayan hissələri var. Defisit olmayan hissələri bu Rusiyaya keçidə icazə verməyən benefitlərdir. Yəni siz ondan Rusiyaya gedə bilməzsiniz. Buna deyirlər Rusiya bağlı icazələr.
benefelerden biz danışırıq. O icazələrlə siz yalnız ancaq uzaq ölkələrə, yəni Almanya'da, Hollanda'da, Fransa bu ölkələrə gedə bilirsiniz. Amma Rusiyaya onun üstündə möhür vurulur və Rusiyaya keçid olmaz. Deyilərək vurulur. O icazələrdən bu şirkət istifadə etmək üçün əldə edib. Amma onlar indi də keçən il o icazələrdən Dövlət Avtomobil Nəqliyyatı xidmətində haradasa bir 400-500 dənə qalmışdı. Yəni onlar bol olan, birinci dediğim bol olan icazələrdəndir. Hal-hazırda da haradasa bir 100-ə yaxın var. Amma qardaşınızın o şirkətdə olmağı və sizin DAX-da rəhbər olmağınız burada insanlarda haradasa bu haqlı olmaya da bilər təbii ki. Bu şübhəni doğura bilərmi ki, sizin dəstəyiniz var mən, o bölgələrin verilməyində? Mən düşünürəm ki, necə, insanlar o haqda düşünə bilərlər, amma mən dəvət edirəm bütün daşıyıcılardan görüşün soruşun. Ki, bölgədə icazələrə üstünlük verilir, şirkətə verilmir. Və o dediyimiz bayağı defizit, xüsusi defizit icazələri vardı, hansı ki, kifayə qədər bahalıdırlar hətta olublar vaxtıca. Onlardan heç olmasa bir dənəsi həmən şirkətə ayrılıb mı, ayrılmayıb mı? Xahiş edirəm onu daşıyıcılarla əlaqə saxlı soruşun. Benefelərin özlərində de dediğim kimi, həmən verilən o benefelərdən bu dəqiqədə hələ Dövlət Avtomobil Nəqliyyat Xidmətində bir yüzə yaxını var. Ondan hətta şirkətlər bölgə aparılandan sonra imtina edirlər. Çünki şirkətləri maraqlandıran əsas icazələr Rusiyaya getmək içindir. Bayaq dediğim kimi. Bəli, bəli. Onlardan isə imtina edənlər də var idi ki, bunu artıq bana ödəmək istəmirəm. Çünki ehtiyacım yoxdur. Digər icazələr isə, dediğim kimi xüsusi defisit olan icazələr bir dənəsi də deyilən şirkətə ayrılmayıb. Çünki onlar müraciət etmirlər və ümumiyyətlə İrandan deyək ki, heç bir vaxt bu şirkət daşımayla məşğul olmayıb. Qaldı benefelərin, onu da mən cavablandırım. Buyurun, yəni, düşürəm ki, dinləyəcəklər. Benefelərin defisit olan hissəsi var. Onun da hər kəsə paylandığı qədər bu şirkətə də hər kəsə paylandığı, yəni hər 2 avro 6 avtomobilə bir həmən benefit icazəsi verilib. Bütün digər şirkətlərindən eyni. Yəni, bu məsələ bundan ibarətdir. Dediyim kimi, digərdə, deyək ki, hansısa bir şirkətdə 30 dənə euro 6, məsələn, avtomobili varsa, hər iki maşına biri düşürsə, bu eləyir 15 dənə, bu şirkətdə də ondan 3 dənəsi düşüb. Yəni, ədalətli prinsipi qorunub maksimum. Digərlərindən eyni və burada bir say danışanda biz 3 dənədən danışırıq. Aynen. Və son yekunlaşdırıcı. Və mən bunu bir daha xahiş eləmək istəyirəm ki, digər daşıyıcılardan da əlaqə saxlayıb dəqiqləşdirə bilərsiniz ki, hər hansı bir icazənin bölgüsündə tək dediyiniz şirkət deyil. İstənilən bir şirkətə danışdamı və digər tərəfdə üstünlük verilib-verilməməsi haqqında mən xahiş eləm dəqiqləşdirmə aparasını tək mənim sözümə inanmayasınız. Anam abi, siz İqtisad Universitetində İqtisadi Nəzəriyyədən dərs deyirsiniz, səhv eləmirəmsə. Yenə dərs deyə bilirsiniz də, yəni zaman olduqca. Müəllim olmaq yaxşıdır, yoxsa məmur olmaq yaxşıdır? Bu suala cavab vermək həm çətindir, həm asandır. Mən bunu çalışacağım qısa cavablandırım. Əslində bu haqda bilirsiniz də, müəllimlər danışmağa başlayanda 90 dəqiqədən sonra dayanırlar. Amma mən çalışacağım qısa cavab verim. Müəllim olmağın mənim gözümdə ən böyük müsbət tərəfi ondan ibarətdir ki, dediyin dərs tələbələr daha sonra böyüyürlər və bir yerdə səni görəndə sənə yaxınlaşırlar və salamlaşırlar. Mən düşünürəm ki, bunun əvəzini heç bir şey həyatda verə bilmir. Ona görə də bu müəllimliyin müəllim olmağı da mən çalışıram, davam edeyim ki, tələbələrlə ünsiyyətdə olum, gənc nəsillə ünsiyyətdə olum və yenə də deyək ki, 5 ildən sonra da, 10 ildən sonra da tələbələr yaxınlaşıb salamlaşanda mən o həmin o mənəvi bir hədiyyəni bu tələbələrdən almış olum. Təşəkkür edirəm Anar Məhəmməd, ətraflı sualları cavablandırdığınıza görə minnətdaram sizə. Çox sağ olun. Hörmətli tamaşaçılar, biz bugün baş verən hadisə ilə bağlı Dövlət Avtomobil Nəqliyyat Xidmətinin rəisi Anar Rzayevlə məsələlərə aydınlıq gətirdik və məncə də mətbuat üçün maraqlı olan bir çox suallara və həssas suallara cavab aydınlıq gətirildi. Təşəkkür edirəm, diqqətinizə görə sağ olun.